Naxçıvan Muxtar Respublikasının Mədəniyyət, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliklərinin birgə təşkilatçılığı ilə Naxçıvan şəhərindəki Gənclik Mərkəzində 3 dekabr Beynəlxalq Əlillər Günü münasibəti ilə tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə Gənclik Mərkəzinin foyesində təşkil olunan Uşaq Musiqi, İncəsənət və Bədii Sənətkarlıq Məktəblərində təhsil alan sağlamlıq imkanları məhdud şagirdlərin əl işlərindən ibarət sərgi ilə tanış olublar. Tədbiri Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Naziri Natəvan Qədimova açaraq bildirib ki, sağlamlıq imkanları məhdud uşaqların yüksək qayğı ilə əhatə olunması, əlverişli mənəvi və sosial mühitdə böyüməsi üçün zəruri şəraitin yaradılması, eyni zamanda onların şəxsiyyət kimi formalaşdırılması uşaq siyasətinin mühüm istiqamətlərindən birini təşkil edir. Nazir qeyd edib ki, həmin kateqoriyadan olan uşaqların tarixi abidələrə və muzeylərə ekskursiyaları təşkil edilir, onlar üçün film, konsert proqramı və tamaşalar nümayiş olunur, yaradıcı uşaqların üzə çıxarılması məqsədi ilə müsabiqələr keçirilir. Bu mənada Muxtar Respublikada fəaliyyət göstərən uşaq kitabxanası, uşaq musiqi, incəsənət və bədii sənətkarlıq məktəbləri, muzeylər və bu kimi mədəniyyət ocaqları xüsusi əhəmiyyət daşıyır. Qeyd olunub ki, Beynəlxalq Əlillər Günü münasibəti ilə təşkil olunan konsert proqramı və sərgi də bu istiqamətdə aparılan işlərin məntiqi davamıdır. Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cavid Səfərov vurğulayıb ki, Muxtar Respublikamızda sağlamlıq imkanları məhdud uşaqların sosial müdafiəsi, cəmiyyətə inteqrasiyası istiqamətində kompleks tədbirlər həyata keçirilir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 11 yanvar 2016-cı il tarixli sərəncamı ilə təsdiq edilən 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası da bu sahədə atılan mühüm addımdır. Cavid Səfərov bildirib ki, bu ilin ötən dövründə də dövlət proqramından irəli gələn vəzifələrin icrası çərçivəsində 2018-2019-cu tədris ilində sağlamlıq imkanları məhdud uşaqların məktəbə qədər ümum təhsil və məktəbdən kənar təhsil müəssisələrinə cəlbi davam etdirilib. Çıxışlardan sonra uşaq musiqi, incəsənət və bədii sənətkarlıq məktəblərində təhsil alan sağlamlıq imkanları məhdud şagirdlər Beynəlxalq Əlillər Gününə həsr olunan konsert və sərgilərdə fəal iştiraklarına görə mükafatlandırılıblar. Sonra uşaq musiqi, incəsənət və bədii sənətkarlıq məktəblərində təhsil alan sağlamlıq imkanları məhdud uşaqların ifasında konsert olub. Konsertdə şagirdlərin ifasında ritmik muğam, xalq rəqsləri, görkəmli Azərbaycan bəstəkarları Üzeyir Hacıbəyov, Cahangir Cahangirov, Tofiq Quliyev, Vasif Adıgözəlov və başqalarının müxtəlif janrlı əsərləri səsləndirilib. Bir-birindən maraqlı ifalar alqışlarla qarşılanıb. Sadiq Məmmədov, Ramilə Kazımova, Rəşad Hüseynov xəbərlər.